Bahçe Metropolitenin fəaliyyətinin 9 may 2020-ci il saat 06:00-dan etibarən bərpa edilməsinə dair qərar verilmişdi. Milli AZ xəbər verir ki, bu barədə Tren Nazirlər Kabineti yanında operativ qərargaha istinadən xəbər verir. Bakı Metropoliteni pandemiya dövründə fəaliyyətini operativ qərargahın tələb və qaydalarına, o cümlədən ictimai nəqliyyatda koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişə uyğun olaraq həyata keçirməlidir. Sərnişinlərin metro stansiyası ərazisində, eləcə də qatarlarda qoruyucu maskalardan istifadəsi və sosial məsafəni gözləməsi mütləqdir.